və bir də bilmə məlumatınız varmı? E bu günləri əslində siz o vaxt da danışıbsınız. Bu da e hər bir prokuror bir danışdı belə maraqlı şeylər danışdı. Sizin münasibətinizdə mən dillərdim. Yənisa Xoral TV-də danışmısınız. E, sonra da onun ardından indi e, biraz da müdafiə nazirliyinə yaxın mənbələr danışmağa başlayıb. E və bu günləri Ə, e, dadın nədir? Orda bir adam var. Onun atasının səsi yayılıb. Göyçaylı şəhid nədir dilər? Onun adı idi. Elçin nə idi onun adı? O, dedilər öldürübləri onun adı. Tayda. Mətar yadımdan çıtdı, çünki mən getdim. Nəysə, bax bu tərter məsələsi getdikcə tamamilə başqa boyutlara varır. Artıq generallar səviyyəsində bir-birini batırma, bir-birini boğma birinin bağaza qoyma satma prosesi gedir. E, Sizcə dövlət niyə məsələlərini bu qədər belə dərcə dada buraxıb ki, belə bə, öz başına o, rus deyib nəsamət yox buraxıb ki, əslində bu generaların dadın bu böyük mühafizə sisteminin Türk Müdafiə Nazirinin hərbi prokurordan toquşması, hərbi prokurorluğun gəlib mülki prokurordan toquşması nəticə itibarlə dedikran bir toquşma var daxilində nazirdə keşdəd buşək oşulacaq. Yəni dövlət niyə məsələləri belə gəlizləşdirməyi istəyir ki? Bu da dövlət demə məri hakimiyyətdən söhbətdir. Hakimiyyətdə. Baq hə. dedim Az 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 Azərbaycan hakimiyyətində ümumiyyətlə bu cür prosesləri id idarə etmək, bu cür proseslərə reaksiya vermək vəsait ki bunun əhəmiyyətinə bağlı sanki düşünən və ya da bunun nə qədər ciddi olduğunu fikirləşən insanlar yoxdur. Əslində baxsan hakimiyyətin bu məsələyə vaxtında adekvat reaksiya verməsi birinci növbədə hakimiyyətin öz ümumi nüfuzunun qorunması xətrin. Baxın, mən addətən kərtənkələrin misalı çəkirəm. Kərtənkələrin quyruğundan yapışarsan, kərtənkələri quyruğunu özü qopardar qaçar. Çünki niyə? Bir bütünlükdə ölməkdənsə quyruğunu qurban vermək daha kərtənkələr üçün əlverişli sayılır da. E, Hakibədən azı bu kərtənkələr qədər düşünmür də. Kərtənkələrin instinkti odacığımətdəki quyruğundan imtina eləsi. Bundan əslən quyruqdur, hakimədin quyruqlarıdır. Və bu neçə ki öz quyruğundan imtina eləmişsə, o quyruqdan yapışan əl bunun özünü bütünlükdə məhv eləyəcək. Və bunun nə qədər ağlı, baxın, Fətəh hadisəsi açılanda üstünə hökmət gəlsədi bu qədər əhalidə narazılıq olmasa şəxsən mən Ağlım içindəyim, hər yerdə Tərtər hadisəsindən danışıırlar. Hamı özü də danışılan biri var elə belə sadaca, belə bir halda bir də reaksiya verirlər. Münasibət bildirirlər ki, bu necə ola bilər? Vəğli olsun, belə vicdansız, Azərbaycan çiyin adına yaraşmayan, insanlığa yaraşmayan hərəkətlər olsun. Yəni Sədrəbəy, həddən artıq Tərtər hadisəsi ilə bağlı ictimaiyyətdə mənfi bir rəy var, biləsən. Və, birlə və birlə birlə. bu rəy getdikcə də tutlaşır getdikcə də aqressivləşir. Hökumət isə sanki elə bilir ki, bu məsələlərdə susmağınla bu məsələlər həll olub gedəcək. Və çox qəribədir ki, fürsətdən aldan buraxıb indi beynəmləşib, tərtar əsas altında beynəvə Azərbaycanla qarşı Azərbaycanın Ermənistanla Ermənlərə qarşı qaldırdığı iddiandan daha sərt bir ittiham aktı olacaq Azərbaycan üçün. Hakimiyyətdə olanlar bizim rüşvətçilər, korrupsiya, vicdansız insanlardır, amma bu bu beynəlxalq səviyyə qalxacaq təkcə bunun zərbəsi yenə də bu xalqa dəyəcək, dövlətə də, hakimiyyətə də yelməyəcək, biləsən. Şəxsə və tətbiq olunacaq, beynəlxalq nüfuzumuza zərbə dəyəcək. Bundan istifadə edib Azərbaycan dövlətini terrorist bir dövlət kimi tanıyacaqlar, öz vətəndaşını terror edən bir dövlət kimi. Yəni çox ciddi qüsurlar var bu tərtər məsələsində, reaksiya məsələsində. Bilirsiniz də, bu canlılarda da belə var, lək reaksiyalar var, bir də it reaksiyalar var. Azərbaycan iqtidarında həm də artıq lənk reaksiya, bu da kütlüklə bağlıdır. Yəni hadisələrin ciddiliyini dərk etməməylə, bunun ağır nəticələrini hesab edib bilməmələri ilə, özlərinə boşboş -boş arxancılıq şeyləməyi ilə O mən yadıza gəlir Qarabağ müharibəsi ilə bağlı bir dəfə demişdim o Stalin məşhur bir sözü var mərfəqiyyətdən baxcızəllənmə. Yəni insan mərfəqiyyətdən fəxr etməlidir amma o səviyyəyə gəlib çıxmamadı ki əldə etdiyin mərfəqiyyət onun kütlələşsin, onun başını gecərləndisən, o bilməsin ki nə iləmək lazımdır. Azərbaycan hakimiyyətində indi bu sindrom işləyir. Güya məngərabayı işğaldan nəzər eləmişəm vəsitələrim artıq məndən bilsəm eləm qiymətləri qaldıra bilərəm, istiliyə artıra bilərəm, yoxsulluğu artıra bilərəm, şəhəri döyə bilərəm, şəhər ailəsini məsələn hesabə qoyma bilərəm, əsgəri qapıdan qova bilərəm, onu elə bilərəm beynəxaq belə də yəni belə bir təəssürat yarandı ki, amma başa düşmürlər ki, artıq bu baş verən hadisədə Qarabağla bağlı hakimiyyətin qalxan reytinqini böyük sürətlə sıfıra endirər. Rəs yolusu keçirdim. Arbərdən sonrakı rəis sövqüsünə baxın, hakimiyyətin nüfuzu ilə məzun indiki rəis sövqüsünə bax. Yəni hökumət sanki özü özünə qanım çəsilir. Niyə başım çıxır? Məsələn, bu Günahçər Xanlarvəliyevdi, indi bir lavazdı, cinayətçi də bu adamları tutmaq, çıxartmaq niyə görə bu iqtidar üçün? Baxın, Xanlarvəliyevin qardaşına qarşı bir dənə bir nəfər atəş açıb, Güllə ona dəyib, o yıxılıb zədələnib. Nəticədə o hadisə qarma qarışıq olub, 2 polis ölüb, nə qədər dinc adam öldürülüb də. Həbs olunanlar ömürlük cəzası 18 il, 15 il. Baxın, bir nəfər qülləti, 15 nəfər hərəsə 15 il, 20 il ömürlük. Onlarla adam işyərci altında öldürən adamlara ən ağır cəza 6 il verilir. Özü də bu vəzifə cinayət, o da vətəndaş cinayət elib, qanun budur. Bunda isə Məmur rəsfə hər dinaşaraq cinayət, bu qatqadağı cinayətdir. Biri var, sadə vətəndaş başqa bir vətəndaşı iki yancə verir və öldürsün. Bir də var, rəsmi dövlətin təmsil edən adam adamı işgəcə altırır. Bu qatqadağı cinayətdir. Cəza isə qatqadağı yüngüldür. Bu nə göstərir ki, həm bu cəzanı verən məhkəmələr, həm bu cinayətlə bağlı ittham Ağtəzərxanlar vəliyə və onun prokurorları bu cinayətin iştirakçılarına dəksəldə belə yüngül cəza necə verə bilər? Bu bu formal cəzadır, kosmetik belə. Bu əsl cəza deyil ki, sən burada 10 nəfəri öldürüsən, 4 il iş verirsən. Bunun nə əcaz oldu? Bu əksinə hüquqda belə bir söz var. Ağır cinayətçilərə görə yüngül cəzalar cinayətə təşviqdir. Əksizə baxın, bu cinayətə təşviq edirsə insana, ged, naradma, öldürün, çöl çıxış arasızsınız. Qarınsərlə qarşı ömürlük həbs cəzası verilməməsi, nəhəng komissiyalarla qarşı ağır Tutaklıcazlar verir mi lazım? Karımsı ölçüde teşvik eder. Ama diyeceğim ki gider hemen de kişi, gedərim, mən də bir 10 milyon okullarım bir ilde yatarım çıkarım tutar gider de. Yani Azerbaycan'da bu veya yaptığı işine sizi bir günaha göre el ağır ceza verirler ki yani cezaların da sert diye baksan, adaletin aleyhine cemiyette adalet muhacirmesinden nifret yaradır. Bir taraftan böyle cinayetlere göre yüncül ceza. O taraftan Yüngül cinayətlərə görə ağır cəza Azərbaycan dövlətini demək olar ki məhv elməyə aparır. O indi üzləşdiyimiz mənzərədə budur. Dəralxanlar vəli evlərdən azad edilməlidir, müdaxiyən azad cəzalandırılmalıdır, məsul şəxslər hamısı cəzalandırılmalıdır, rütbələri əlindən alınmalıdır, adları əlindən alınmalıdır. Çünki işkəndir cinayəti beynəlxalq hüququnla qadağan olunan bir cinayətdir. Həbsxananada olanlara qarşı olan o davranışlar Birləşmiş Millətlər Təşkilatının məhbuslar haqqında ümüq qətnaməsinin bütün maddələrinin pozulması deməli, bu artıq BMT-yə gedib çıxacaq və necə ki Qarabağla bağlı deyilir qətnamə, eləcə də bu məsələlərlə bağlı qətnamələr təqdim ediləcək. Onda baxaq görə Azərbaycan hökuməti nə edəcək. Və bu da bizim diplomatikla Qarabağın qalan hissəsini işğaldan azad etməyimizə məna olacaq. Çünki düşmənlərimizin əlində çox ciddi bir dəstaviz olacaq bu işçilər məsələn siz bu tərlər məsələn. Amma bu sözləri məsələn deyim sən mənə deyirsən. Yəni hökumət qulaqlarının pambıqtdığı üçün eşitmək istəmir. Heç bunu belə deyim, dəyərləndirmə o qədər üzəndə bir arxancılıq var ki, sanki Amerika da mən misal çəkdim Əbuqreybi ki, İraqda İraq əsgərlərinə qarşı edilən hərəkətlərə görə İr İr Amerika prezidenti İraq xalqından üz istədi. 250 milyon kompensasi ödədilər dollar. O bütün məhbusları azad etdilər məhkəməsiz zahsız. və Abuqreyev həbsxanasını şumladılar ki, belə-belə həbsan olmuyor. Binanı söytdilər ki, Amerika deməsinə ki, sabah gəlib bu muzey əsərlər Amerika xalqının əleyhinə. Amma tərsir hadisələri 1000 də Abuqreyevdən ağırcı bir ayətdir. Nə prezident bir kəlmə söz deyir, nə Cürətkarlara zəngandırılır, nə hökmət üz istiyi, nə kompensasiya verilir, nə o edilir, nə bu edilir. Yəni bu da ölkədə cinayətçiliyə qarşı yanlış bir mövqenin mövcud olduğunu göstərir. O adı yadımdan çıxmışdı, o ağabək səmədlinin atası buyurmuş, standart o indiyə qədər deyilən ordumuzun nə bilin, e, qalıbiyyətinə kölgə salıblar, nə bilin, məğlublar ə prezidentə müraciət edir adam ki, burada bir şəhidin e, ruhuna nə bilim nə var, təhqir və filan var. Kəsində bu məsələlər də bilincisiz mi Sərdarbay? Niyə maraqlıdır? Biri var, bunu tutaq ki, nə bilim indi Qurban Məmmədov Sərdar Əli bəyli, Sərdar Cəraloğlu deyil. Biri də var bu İşkəndəndən keçən adamlar özləri danışır da. O nəzəri cəhətdən deyək ki, bunlar hamısı yalan danışır. Axı bura bir araşdırılıb yerinə yetirilib və yalan danışırsa ona da cəza verilməliydi, yəni Amma bu qədər insanlar da bu qədər şeyləri özlərindən uydurub nağıl kimi yalan danışa bilməzlər axı. Və bu babada isə keçəcək. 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 Yüksəl rəisbəli dövlət məmurları haqqında bu cür yalan danışa bilməz. Çünki bu bu adam sinəsini göstəb bu deyir, burdan görürsüz, parçalayıblar. Sinəsini göstər, orasını gör, burasını. Yəni deməyənlə deyək axı yalan danış. Mən də de deyim sən yalan danışırsan. Elə sən dedin o yalan danışır, deyir sən yalan danışırsan. Nəzəri cəhtdir. Tutaq ki belə yalan danışmır. Axı bu bir araşdırmalı da, axı bu deyiləm düzdür mü, yalandır mı? Niyə oldu? Və məsələ araşdırılmadığıca o tərəf deyir, bu tərəf belə deyir. Nəticə bu araşdırılmalı da, axı kim doğru deyirsə, o hə, doğru, doğru haqqı var. Yalanın da cəzası var, axı. Baxın, sadə başa. Bir insan istintaqda o zaman yalan danışa bilər ki, o yalan, haqqında yalan danışdıq adamdan qərazi olsun. Məsələn, tutaq ki bu gün Kimizə deyici Xanlar Vəliyev mənə Şəncə verir. Gərək o Xanlar Vəliyevindən az Xanlar Vəliyev sübut elə ki, bu adamın məndən şəxsi qərəzdiyi var. Nədir? Dədəsi ilə düşmənçiliyi var. Mən bizim kəftədir, qonşumuza belə eləyib. Bax, hmm. ah, bu Xanlar Vəliyev niyə şərh atır? Niyə yalan danışmalıdır? Və hansısa generalin əleyhinə niyə yalan danışmalıdır? Elə sən demənlə o yalandarsa sübut eləməzsən cəncə. O niyə yalan danışır? Sənin faktın var, o adamın səndən qərazı. Qərazlı desə demə düz danışır da o. Sən gələ sübut etsəcək qərazlıdır, qərazlıdır, əbavını necə edəcəksən? Sənin orduda bir zabitlə nə kimi qərazın var? Sən rəis ol, hərbi proqlorsan, o da bir orduda nəsi. Sən onunla nə təmasda olubsan ki, sənə qərazlı, qərazlı münasibət qurursan? Ya bunlar ağabey. hamısı uşaq başarlat vaxtıdır. Bir nəfər deyil, iki nəfər deyil, on nəfər deyilir. Bu qədər adam danışır, amma hər bir məsələdə var axı. Şimdi biz burada neb ya böyle de ya öyle de mesela onda değil. Adamlar Azerbaycan'dı bura. Bu danışan adamlar var ha. O eee bu öldürülen validenler o valide hanımda danışırlar. E. O Tertar hadisesinden Tovuz hadisesi oldu. Diğer hadiseler. Şimdi Azerbaycan'da evladının günahı olduğunu bilen validenler bilirsiniz ha. Arka kapılardan yollar aktarıp elinde rüşvet adam aktarır. Hiç olmasa işini biraz azalsın. Azərbaycan kimi ölkədə övladının gürahline sübut olan, əmin e, olan adam ömür boyu küçədə, efirdə bu cür danışa bilməz, danışmır. Yəni praktikada belə şey yoxdur. Azərbaycanda əgər e, bunların hər hansı şəkildə günahları olsaydı, aradakı özlərinin günahı, o zaman bilirsiz də indi bizdə qayda belədir. Arxa qapıya açılacaq, günah yoxdur. Burda söhbət bu adamlardan getmir. Söhbət bunlara qarşı törədilən cinayətdən gedir. Bunların cinayətdən söhbət getmir ki? Bəli, bəli, bəli. Yəni bax ki bu xaimdır. Sən nəxtən buna işgəncə verirsən? Duram mən məs danışa da on dedim. Də deməsində biz bu orada xəyanət olub-olmay onu qoyundurağa. İşkəndə həm də beynəlxalq konvensiyaları qadağan elədi. Bütün əslində bəşəri cinayət, bəşərliyətə qarşı cinayət törədilirdi. Bütün bu bu qədər insanın bəşərliyətə qarşı cinayətidir. Bunun yəni birbaşa xəyanət olubsu yoxmu? Əlbəttə xəyanət olub. Sən nəyin ixtiarın var? Həm də bu cür əşkencələrdən o qədər adamı keçirdibsən. Yəni belə şeylər həm də proses göstərir ki, Sərdar bəy əslində heç şübhə də olmuyor. Bu adamcıdan düşünülmüş, planlı şəkildə həyata keçirilən bir işdir. Niyə? Baxın, adamları gətirib bütün ölərlər, sən bu işi görürsən. Deyirsə özün boynnal, heç Ermənistan yox, ya da falan gəlsən adını bir ad ver, səni buraxaq. Yəni belə bir qərbə bir şeydir. Yani bunlarda hiç şüphe bunlar... yani. de yok. 37.4'e gelmek lazım. 37.4'e. Refres o